Axşamınız xeyir. Həmsöhbətin daha bir buraxılışı efirdədir. Bu dəfə qonağımız Gəncə Şəhər Səhiyyə İdarəsinin rəisi, əməkdar həkim Mehman Rızaevdir. Mehman müəllim, axşamınız xeyir. Hər vaxtınız xeyir. Mehman müəllim, müşahidələrimizə əsasən belə demək olar ki, son dövrlərdə insanların səhhətini, sağlamlığını qorması bir qədər də çətinləşib. Artıq bir xeyli əvvəlki dövrlərin müqayisədə İnsanların səhhətinə, sağlamlığına təsir göstərən amillər, zərər vuran amillər daha çoxdur. Burada təbii səbəbləri, texniki səbəbləri göstərmək olar. Qida amilindən insanların səhhətinin pozulmasını da bura əlavə eləmək olar. Belə bir şəraitdə insanlar sağlam həyat tərzi keçirə bilmək üçün nə etməlidirlər? Bilirsiniz, Ümumdünya Səhiyyə Təşkilatının bu son dövrlərdə araşdırmaları var. Bu xəstəliklərin yaranma səbəbləri və onun dünyanın hansı bölgələrində hansı xəstəliklərin artımı, belə bir araşdırmaların nəticəsi olaraq son belə bir nəticəyə gəlib ki, hər bir insanın sağlamlığının 50% insanın özündən asılıdır. Yəni burada onun fəal həyat tərzinin, o məişət şəraitinin 20% isə onun genetik amillərlə, yəni xəstəliyin baş verməsində 20% ondan asılı deyil, genetik amillərin rolu var. 20% isə ekologiyanın, yəni o əhatə elinən mühitin insan orqanizmasının rolu. Bu 10% cəmisi burada həkimlərin rolundan söhbət gedir. Yəni insanın sağlamlığının qorunması, bir daha vurğulayıram, insanın özündən asılıdır. Sağlamlıq mədəniyyəti deyilən bir məfhum var. O mədəniyyətə uyğun olaraq insan qida rejimini gözləməlidir. Hansı qidaları qəbul edir, onu nə vaxtı qəbul edir. Yuxu çox mühüm bir prosesdir. Nə qədər hər bir insan üçün individual olaraq yanaşma var. Yuxu, hansı insanda yuxu daha çox orqanizmanın tam bərpa olmasına şərait yaradır. Ümumi götürdükdə təmiz hava, təmiz mühit, sağlam həyat tərzi, idmanla məşğul olmaq, bütün bu məsələlərin bircə məfhumu o sağlamlıq adlı bir nəticəyə gətirir. Mehman müəllim, sağlamlığa təsir göstərən amilləri sadaladınız. Bu sırada həkimlərin payı deyəsən zəmin 10%-dir. Bəs belə bir şəraitdə demək olarmı ki, həkimlər olmasa insanların səhhəti ilə bağlı elə də ciddi problem yaranmaz? Əlbəttə, xəstəliklərin, hər bir xəstəliyin müalicəsi orqanizmanın özündədir. Yəni, insan orqanizması elə qurulmuşdur ki, o baş verən hər hansı bir xəstəliyə qarşı özü mübarizə aparmalıdır və xəstəliyə qalib gəlməlidir. Həkimlərin bəzi müstəsnaları istisna etsə, yəni cərrahi xəstəliklərdir, bir sıra xəstəliklər olaraq çıxsa, qalan hallarda bəzən həkimlərin müdaxiləsi o qədər də vacib olmur. Məsəl üçün, bu hamımızın çox xəstələndiyi qrip, kəskin respirator xəstəliklər var ki, almanlarda yaxşı bir söz var. Deyir ki, qrip dərmanla bir həftəyə, dərmansız 7 günə sağalır. Yəni, insanlar özləri o sağlamlıq mədəniyyəti deyilən bir özü üçün hər bir insan bir düstur şəklində hazırlamalıdır, ona riayət etməlidir və onda o xəstələnməzdir və yaxud xəstələnəndə də çox yüngül o xəstəliyi keçirdə bilər. Bəs ölkəmizdə vəziyyət nədir? İnsanların səhhəti ilə bağlı sırf Azərbaycan üçün xarakterik olan hansı xüsusiyyətlər varmı ki, onları vurğulamağa ehtiyac var? Bugün Azərbaycan səhiyyəsində dövlətimiz tərəfindən bir sıra dövlət proqramları həyata keçirdilir. Həmin dövlət proqramlarına müvafiq olaraq artıq misal üçün ana və uşaqların sağlamlığının qorunması üzrə dövlət proqramına uyğun olaraq uşaqlarımızın 9 yaşına dək uşaqların vaksinasiyası aparılır. Məsələn, son dövrlərdə həmin vaksinasiyanın nəticəsi olaraq deyə bilərəm ki, bir sıra xəstəliklər artıq itmək üzrədir. Məsələn, Gəncə şəhərində difteriya, göy öskürək, polimielit, bu xəstəliklər artıq rast gəlmir. Bunu kimi də tək uşaqlarla əlaqədar yox, məsələn, şəkərli diabet xəstələrinin
müalicəsi belə bir dövlət proqramına uyğun olaraq əhalimizin bu kateqoriya insanlarına dövlət tərəfindən özünə nəzarət vasitələr, glukometrlər paylandı, dərmanları onların verilir ki, bu adamlar da artıq dünyada bu xəstəlik kimi yox, biraz şəkərli diabet xəstələrinə şirin adamlar da belə yanaşma var. Bu artıq bu həyat tərzinə çevrilir, xəstəlik yox. Ümumiyyətlə, indi son dövrlərdə bəzi onkoloji xəstəliklər artıq bunlar itmək üzrədir. Yəni ki, vaxtında qoyulmuş diaqnoz demək olar ki, onkoloji xəstəliklərlə mübarizədə tam nəticə əldə etmək imkan verir. Bəs ümumilikdə səhiyyə müəssisələrinin hazırki durumu, eləcə də orada fəaliyyət göstərən kadrların hazırlığı insanların səhhətinlə bağlı yaranmış problemləri yetərincə həll etməyə imkan verirmi? Bəli, bu günləri Respublikamızın hər yerində olduğu kimi Gəncədə də yeni tibb müəssisələri istifadəyə verilir, təmir olunur və həmin müəssisələrin təchizatı həyata keçirilir, yeni texnologiyalar tətbiq olunur. Son dövrlərdə deyə bilərəm ki, Gəncə şəhər səhiyyəsinə 250 adda yeni tibbi aparat və avadanlıqlar verilib. Və bu tibbi aparat avadanlıqların, tutaq ki, təmirli xəstəxanaların olması hələ bu işin tam həlli demək deyildir. Yəni, orada çalışan tibb işçilərinin, istər orta tibb işçiləri olsun, istər həkimlər olsun, onların tibbi peşə qabiliyyətləri yüksək olmasa, ixtisasları yüksək olmasa, nəticə almaq biraz çətin olar. Ona görə də Səhiyyə Nazirliyi tərəfindən bu istiqamətdə çoxlu işlər aparılır. Yəni, xarici ölkələrə həkimlərimiz göndərilir. İndi yeni yanaşma da burada mövcuddur ki, nə qədər çox həkim göndərmək mümkün deyil, laf çox göndərmək. Ona görə bəzən xarici ölkələrdən gəlirlər, onlar, məsəl üçün, indi bir qrup həkimlərimiz Bakıda, Belarusiyadan bir həkimlər gəlib, orada bir treninglər gedir. Bu yaxın günlərdə, məsəl üçün, Almaniyadan, Avropa ölkələrindən, Amerikadan belə mütəxəssislər gəlir, Gəncədə treninglər, burada həkimlərimizin hazırlıq səviyyəsinin artırılmasında onlar da iştirak edirlər. Bununla bərabər həkimləri təkmilləşdirmək üstü var, Əzizəliyev adına. Orada yeni proqramlar hazırlanıb, köhnəlilərdən fərqli olaraq yeni yanaşma, yeni tədris orada planı tutulub və bu istiqamətdə işlər davam etməkdədir. Və bu işlərin sonu da olaraq yəqin ki, nəticə olacaq. Bu ilin sonu və yaxud dəqiq vaxtını mən deyə bilmirəm, gələn ilin əvvəlində həkimlərimizin sertifikatlaşması aparılacaq. Yəni, sertifikatı olmayan həkim xarici ölkələrdə belə qəbul olunur ki, nə özəlinə dövlət müəssisələrində o həkimlik sənətində işləyə çalışa bilməz. Həməl, yaxşı qismən çox olan və daha əvvəlki illərdə təhsil almış həkimlərin yeniliklərə uyğunlaşması çətinlik törətmir ki? Bu maraqlı sualdır. Məsəl üçün, biz təhsil alan dövrlərdə böyük professorlar var idi. Onlar Emin Əfəndiyevi vurğulaya bilərəm. Onun bir taxta qulaq asan fonendoskop deyilir də. Onunla xəstəyə qulaq asırdı, diaqnoz qoyurdu. Onun qoyduğu diaqnozları indi ən mükəmməl aparat da avadanlıqla qoymaq olmur. Yəni, biz belə demək düzgün deyil ki, artıq həkimlərimiz yaşlı nəslin indi bu günləri ayaqlaşa bilmir. Biz bəli, həkimlik bu Allah Taala'dan verilən bir peşə sənətdir. Bu gərək insanın qanında olur. Əgər bunun qanında varsa da, o yaxşı aparat olanda, bəli, yaxşı olar yeni texnologiyaları mənimsəmiş müasir həkimlər olsun. Amma bizim o köhnədən də bizim bu təcrübəli həkimlərimizin həmişə məsləhətinə ehtiyacımız var. Yeniliklərdən danışmışkən yada düşən ən vacib məsələlərdən biri də özəl tibb müəssisələridir. Bu da Azərbaycan səhiyyə sistemi üçün bir yenilik demək olar, son illərin nailiyyətidir. Özəl tibb müəssisələrinin fəaliyyəti nə qədər zəruridir günümüzdə? Onlar dövlət tibb müəssisələrinin çatdıra bilmədiyi işlərimi həyata keçirirlər, yoxsa onların təklif edə bilməli daha yüksək imkanlar, müalicə və müayinə imkanları təklif edirlər?
əvvəlcə bu haqda danışaq. Daha sonra isə həmin səhiyyə müəssisələrində çalışan tibb kadrları ilə bağlı. Ümumiyyətlə, o dünyada bugünləri o səhiyyə modellərindən baxdıqda o dövlət, özel, bir de sığorta səhiyyəsi bugünləri dünyada. O başqa o məktəblər var ki, məsələn İngiliz-Amerikan məktəbi, bir de Rus-Fransız məktəbləri deyirlər. Bu Azərbaycan səhiyyəsi olaraq biz indi hər iki məktəbin nailiyyətlərini çalışırıq tətbiq etməyə. Bizim səhiyyə silahları Azərbaycanda belə bir mərkəz var, İctimai Səhiyyə və Silahatlar Mərkəzi. Həmin mərkəz tərəfindən indi dünya təcrübəsi öyrənilir və Azərbaycan üçün modellər seçilir. Yaxın dövrlərdə Azərbaycanda sığorta təbabəti də tətbiq olunacaq. Bu günləri isə biz dünyanın bir hissəsi olaraq özəl səhiyyə və dövlət səhiyyəsi iki belə bir desə model Azərbaycanda indi tətbiq olunur. Hər rəqabət olan yerdə həmişə inkişaf var. Yəni o istər özəl səhiyyədən, istər dövlət büdcə o belə təşkilatları deyə çalışan həkimlər bizimdirlər. Yəni Azərbaycanın həkimləridirlər. Sadəcə olaraq indi ola bilər ki, onlarda hər hansı bir rəqabət hissi olmalıdır. Çünki orada hardasa bir özəl səhiyyədə biraz sahibkarlıq da var və o sahibkarlıq onları məcbur edir ki, onlar daima yeniliklər axtarsınlar, dövlət səhiyyəsindən qabağa keçsinlər. Bu hələ ki, belə bir rəqabət şəklində belə bir məsələlər var. Bu da ancaq inkişafa gətirir. Biz bunu ancaq alqışlayırıq. Sir deyil ki, özəl səhiyyə məsələlərində işləyən həkimlərin əksəriyyəti paralel olaraq, yəni dövlət tibb məsələlərində də çalışırlar. Bu həkimlərin həmin məsələlərdəki işinə, yəni birinci işinə, dövlət tibb məsələlərindəki işinə maneçilik törətmir ki, yoxsa əksinə onların təminatı baxımından bu bir yardım dəstəkdir. Həkimlik fəaliyyəti çərçiviyə salına bilməz. Yəni biz həmişədən bilmişik ki, həkimi gecə yarıda, saat 3-də olsun, gecə yarı 4-də olsun, dəvət eləyə bilərlər, o gəlib xəstəyə baxa bilər. O özünün iş gün rejimini, məsələn, dövlət müəssisəsində işləyir, ondan sonra gedib bu özəl fəaliyyətlə açıb özü üçün özəl bir müəssisə də aça bilər və yaxud hər hansı bir hazır müəssisədə gedib fəaliyyət göstərə bilər. Bu həm yaradıcı bir peşədir, bu bir çərçivəyə vaxta zamana o salına biləsi bir peşə deyil. Yəni xəstəliklərlə mübarizə üçün bu əgər bir insan özünə mal seçibsə də bizim simvolumuz şamdır. Özü əriyir, ətrafdakıları işıqlandırır. Onun üçün hər zaman çalışmağa yəqin ki vaxt, istədiyi vaxt, istədiyi yerdə çalışa bilər. Özəl tip məsələlərindən danışdıq. Son illər səhiyyə sistemində nəzərə çarpan ən maraqlı məqamlardan, ən maraqlı məsələlərdən biri də dərman firmaları və reprezent fəaliyyətidir. Bu haqda da istərdik sizlə danışaq. Yəqin razılaşarsınız ki, Azərbaycan kimi bir ölkə üçün əhalinin sayına görə, həm ölkənin böyüklüyünə görə Azərbaycanda həddən artıq çox dərman firmaları var və bunların sayı durmadan artır və səhiyyəmizin bugün artıq danılmaz bir reallığı da reprezent fəaliyyətidir ki, bu haqda da fikirlər bir mənalı deyil. Bunun qarşısını almaq üçün Səhiyyə Nazirliyi tərəfindən müəyyən addımlar atılır. Amma görünən odur ki, hələ nəticə kifayət qədər qənaətbəxş deyil. Əvvələ bizim bu tamaşaçılarımız üçün reprezent sözünün mənası, yəni ki, bu ki, dərman firmaları var, bu xarici dərman firmalarının praktikasında belə bir məsələ olmuşdu ki, onların xüsusi emissarları həmişə reklamla məşğul olurlar və o reklam nəticəsində o firmanın dərmanlarının satılmasına köməklik göstərdilər. İndi Azərbaycanda bu, bəli, bu məsələ var idi əvvəllər. Bizdə bir dünyaya yeni açılmış bir ölkəyik və təcrübələri görürük, öyrənirik, yaxşılarını tətbiq edirik, pislərdən uzaqlaşırıq, çalışırıq. İndi bizim daxildə olan firmalar olsun respublikamızda və yaxud xarici
dərman firmaları olsun, onların hamısından danışıq aparılıb ki, əgər siz bu reklam işlərinə müəyyən miqdar vəsait xərcləyirsinizsə də, onu həkimlərə gətirib paylamaqdan ki, mənim dərmanlarımı reklam elə o çox satılsın, ondan sonra daha yaxşı yolu var. Həmin həkimlərə konferanslar, seminarlar, treninglər təşkil edin və o həkimlər də doğrudan da inansınlar, elmi sübutları onlara çatdırın və sizin dərman firmalarında işləri onda daha yaxşılar. Nəinki süni şəkildə və hansı bir həkim bir dərman vasitəsini məsləhət görsün. Ona görə də bu son illərdə bunlar yığışdırılıb demək olar ki, çox az qalıb. Gəncə şəhərində bu qəti qadağan olunub. Həmin bu əyləşdiyimiz bu məkanın özündə elə lap təzə açılan vaxtından bir neçə konferanslar, treninglər də keçirilib ki, Fransanın, Almaniyanın dərman firmaları dünya səhiyyəsində baş verən yenilikləri çatdırıblar bizim həkimlərə. Bu məqamda yəqin ki, dərmanlar haqqında bir bazı danışsaq yerinə düşər. Dərmanların keyfiyyəti və qiyməti haqqında da fikirlər, müxtəlif fikirlər səsləndirilir. Xüsusən daha tez-tez dərmanların qiyməti ilə keyfiyyəti arasında bir uyğunsuzluq, qeyri-mütənasiblik olduğu iddialar səsləndirilir. Bu, dərman firmalarının gətirdiyi dərmanlardırmı ki, həqiqətən qiyməti yüksəkdir, amma müalicə prosesində yəni, istənilən effekti vermir. Bilirsiniz, bir neçə il əvvəl belə bir Bakıda da böyük bir konferans keçirildi. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə Avropanın inkişaf etmiş bu ölkələri, Benelüks ölkələr deyirlər, onların hətta dərman bazarında olan dərmanların 20%-nin saxta olduğunu Ümumdünya Səhiyyə Təşkilatı elan elədi. Mən bu günləri qəti əminliklə deyə bilərəm ki, bizim o faiz etibarilə bizdə bugünkü durum bəlkə də Avropadan yaxşıdır. Bu nə mənədir? Azərbaycan bir çox da böyük bir ölkə deyil. Onun sərhədlərində çox böyük nəzarət təşkil olunub. Azərbaycan Səhiyyə Nazirliyinin dərman vasitələrinin analitik ekspertizası və həmin ekspertizada çox müasir laboratoriyanın qurulması, evet. Respublikaya daxil olan dərmanların laboratoriyada yoxlanılması və həmin onların kodlarının, həmin o istehsalçı Avropa ölkələri və yaxud hər hansı bir ölkənin istehsalçısının həmin bizim mərkəzlə kodlarının uyğunlaşdırılması, Azərbaycan bazarına artıq saxta dərmanların daxil olmasının qarşısını alır. Bu başqa məsələ qiymət məsələsi dediniz. İndi bazar iqtisadiyyatında o qiyməti bazar müəyyənləşdirir. Bu səhiyyədən daha çox biraz o kommersiya söhbətləridir. Amma o istiqamətdə də son dövrlərdə bu yaxından da yəqin ki, xalqımız onun nəticəsini görəcək. Məsəl üçün xüsusən idxal olunan dərmanların qiyməti dəfələrlə artırılır. Yəqin ki, burada hansısa nəzarət mexanizminin olması zəruridir. Bəli, o yenə də dedim, bazar iqtisadiyyatında qiyməti həmin o bazar iqtisadiyyatı özü müəyyənləşdirir. Kənardan onu müəyyənləşdirməyə o hər hansı bir cəhdlər üçün gərək buna elmi yanaşma olar. Bu yaxınlardan elə mən onu vurgulamaq istəyirdim ki, sərbəst balansa malik apteklər, bir də nömrəli apteklər deyirlər, yəni dövlət apteklərlə nömrələri qalanlar. Onlar ancaq bir depodan dərman götürəcəklər. Demək, Respublika ərazisində nə qədər dərman götürsələr, bir nöqtədən, depolardan dərmanlar olacaq ki, eyni firmanın və burada eyni qiymət olacaq artıq. Məsələn, indi belə yanaşma olmayacaq ki, bu ucuz götürdü, bu baha götürdü, amma onu satanda daha onun üzərinə hansı faizləri o qoyur satır, o kommersiya işləridir. Yəqin ki, onda müvafiq təşkilatlar var, vergilər idarəsi var, onlar məşğul olacaqlar. Əgər bir mərkəzdən götürülürsə, alınırsa dərmanlar, yəni ki, keyfiyyətə nəzarət məsələsi də qismən asanlaşır. Keyfiyyət Respublikaya daxil olan dərmanların hamısının analitik ekspertiza mərkəzindən onların hamısının keyfiyyətinə nəzarət var. Bəli, o daha da yaxşılaşacaq. Elə Gəncə şəhərində dərman vasitələrinin analitik ekspertiza mərkəzinin nümayəndəliyi açıldı. İlk dəfə o Gəncədə açıldı, mən bilən ondan sonra Lənkəran şəhərində və başqa yerlərdə açıldı. Bu mərkəzin telefon nömrəsi var. Ora zəng etməklə oradan istədiyiniz dərman haqqında onun kodunu söyləməklə həmin dərmanın saxta və yaxud istehsalçıya məxsus həqiqi dərman olduğunu öyrənmək çox asandır.
Mehmet Qayıdaq, Gəncənin səhiyyə məsələlərindəki durumla bağlı vəziyyətə siz görülən işləri sadaladınız, yeni avadanlıqların alınması və tibb ocaqlarındakı təmir tikinti işləri ilə bağlı. Sözsüz ki, inkişaf göz qabağındadır, bunları etiraf etmək lazımdır. Ancaq bir məsələ də var ki, Gəncədən bir çox bölgələrdən olduğu kimi elə Gəncədən də bəzi hallarda xəstələr hansısa problemlə bağlı, hansısa səhhətindəki problemlə bağlı şəfa tapmaq üçün paytaxtda üst tuturlar. Bu nə ilə bağlıdır? Şəhərimizdəki səhiyyə müəssisələri ya da ki, həkimlər onların xəstəliyini müalicə etmək iqtidarında deyil, yoxsa insanlar buna sadəcə vərdiş edib ya da ki, daha böyük xəstəxanalarda özlərini daha güvəndə hiss edirlər? Ümumiyyətlə, biz Gəncə səhiyyəsinə yanaşdıqda bizim həkimlərin səviyyəsini o qədər də aşağı bilməyək. Gəncə, ümumiyyətlə, Gəncə və Gəncə ətrafı bölgələrdən 1 milyon yarım insana tibbi xidmət göstərir. Oranın əhalisi bir tibbi məsələlərin həllində Gəncəyə tuturlar. Tək indi ola bilər ki, Gəncədən də kimlərsə başqa şəhərlərə gedirlər, böyük şəhərlərə, böyük ölkələrə gedirlər. Bunlar hamısı normaldır. İnsan xəstələndikdə o özünə şəfa axtarmaq üçün hara desən gedər və o da hər bir xəstənin özünün həkim seçmək, harada müalicə olunmaq hüququdur. Son dövrlərdə respublikamızda ölkə rəhbəri, cənab prezident regionların sosial-iqtisadi inkişaf proqramına uyğun olaraq ucqarlarda neft şirkətinin müalicə diaqnostika mərkəzlərini açır onların xətti ilə və o demək olar ki, indi Azərbaycanın bütün bölgələrində olduğu kimi Gəncə şəhərində də müalicə diaqnostika mərkəzi açıldı və burada ən müasir aparatlar, maqnit rezonans tomoqrafiyası, kompüter tomoqrafiya aparatları qoyuldu ki, bunlar da artıq əhalimizin öz diaqnozu üçün, lap elə tək əhali özü getmirdi, həkimlər də göndərirdi ki, gedin, məsələn, kompüter tomoqrafiyası müayinəsinin cavabını gətirin, mən sizi müalicə edeyim. Artıq bizim Bakıya getməyə ehtiyac qalmır. Bizim bu günləri Gəncə səhiyyəsinin durumu barədə danışsaq, o dinamik və işgüzar durumdadır. Siz Gəncədəki səhiyyə müəssisələrinin, eləcə səhiyyə kadrlarının imkanları, potensialları haqda danışdınız. Bu haqda dediklərinizi biraz daha konkretləşdirəsi olsaq, özünüz və yaxınlarınızın ehtiyacı yaranacağı təqdirdə hansı həkimlərə üz tutmaq məsləhət bilərdiniz? Şəhərimizdəki hansı səhiyyə müəssisəsinin imkanlarını daha yüksək qiymətləndirirsiniz? Həkimləri, eləcə də səhiyyə müəssisəsi olaraq hansıları məsləhət bilərdiniz? Yəni, insanların tam əminliklə üz tuta biləcəyi yerlər və ya həkimlər, şəxslər kimlərdir? İndi bir-bir həkimlərimizi burada sadalamayacaq. Amma deyə bilərəm ki, məsələn, bir sıra sahələr var. Kardiologiyanı götürək. O, mən həmişə vurğuluyuram ki, kardiologiya Gəncə şəhərində çox yüksək səviyyədədir. Heç Bakıya getmək lazım deyil, hətta Bakıdan da yüksək səviyyədədir. İndi başqa məsələ ki, məsəl üçün ürək problemləri indi dünyada mövcud. Bayaq da dedim, ən yeni texnologiyaların tədbiqi ilə əlaqədar ola bilər ki, Bakıya getsinlər. Məsələn, koronar şuntlamadır, aortadan. Sonra stentlər qoyulmasıdır. Bəzi məsələlər var. Bəli, ona görə gedirlər xəstələr Bakıya. Amma belə hər hansı bir kardioloji problem üçün artıq Gəncədə həm tibbi aparat avadanlıq var, müasir xəstəxana var, bu yaxından onun istilik sistemi qurulub. Artıq ehtiyac yoxdur. Orada elə bir aparat yoxdur ki, məsələn, Bakıda var, burada yoxdur. Ondan başqa Gəncədə ortopedik əməliyyatlar indi olunur ki, Bakıda bundan üstünü yoxdur, elə həmin vəziyyətdir. Belə götürdükdə ümumən terapevtlər, nevrologiya, hər sahə üzrə Gəncədə həmişə yaxşı həkimlər olub, bu günləri də var. Bu onu göstərir ki, Gəncə milli mədəni mərkəz olmaqla bərabər həmişə bir aparıcı rol oynayıb, bütün sahələrdə olduğu kimi səhiyyəsində də həmişə öndə olub Respublikamızda. Bu günləri də indi Respublikamızın ikinci böyük şəhəridir. Bu şəhər inkişaf edir. Sağlamlıq üçün burada hər cür şərait var.
təmiz hava var. Buranın havası, coğrafi mühiti insanların sağlamlığı üçün çox əlverişlidir. Son dövrlərdə şəhər gözəlləşir, yeni parklar salınır, yeni yaşıllıq zonaları bu insanların sağlamlığı üçün çox böyük əhəmiyyətə malikdir. Mehman müəllim, bəs həm şəhər ictimaiyyətinin tanınmış apardığı simalarından biri kimi, həm də elizdə bir həkim kimi sizin özünüzü narahat edən əsas problemlər, ictimai məsələlər nələrdir və onların həllini nədə görürsünüz? Bu cür müzakirələrdə adətən hər kəs daha çox problemlərdən danışmaq, onları qabartmaq tərəfdarı olur. Ancaq həll yollarını göstərmək nəsə bir balaca, deyəsən, müşkülə dönür. Ümumiyyətlə, narahat edən ictimai məsələlər bir həkim kimi, bəli, çox məsələlər var ki, bizim ziyalılarımız, mən həmişə demişəm ki, həkimlər ziyalıların qaymağıdır. Bu, gərək onlar həmişə ictimaiyyətə öz ziyalı sözlərini deyələr, insanlara sağlamlığının qorunması üçün bir məsləhətlər verələr. Bu günləri Gəncə şəhərində bayaq da qeyd elədiyim kimi gözəlləşir, yaşıllaşır, inkişaf edir, yollar asfaltlanır. Bunlar hamısı geniş ictimai profilaktik tədbirlər olmaq etibarilən elə əhalinin sağlamlığının qorunmasında çox mühüm amillərdir. İndi gəlin bir maraqlı məsələyə toxunaq. Şəhərimizin gözəlləşməsi ilə bərabər burada ən çox o qədim şəkildə olan, yəni fərdi yaşayış evləridir. Çox gözəl yaşayış evləri var. Amma gəlib onun xaricdən baxdıqda onun qapısının ağzında görürsünüz ki, çox səliqəsizlikdir, bir qırıq ağaçlardır, nə bilim, yaşıllığı, gül çiçəyi yoxdur, qapısının ağzı bunun çox səliqəlidir. Amma qapıdan içəri girdikdə gözəl bir səliqə səhman, yaxşı bir evdir. O, bu qəbul olunmazdı. Yəni ki, bu günləri Avropanın Azərbaycandan çox geridə qalmış ölkələri var ki, məsəl üçün Bolqariya, Rumuniya, indi bir çox keçmiş o sosialist düşərgəsindən olan ölkələr var. Onların kəndlərində, şəhərlərində gedib baxdıqda görürsən ki, qapılarının ağzında hamısı müxtəlif çiçəklər, güllər, dipçəklər, hətta bina evləri. Bina evləri o blokdan daxil olduqda görürük ki, orada mərtəbələr arasında hamısı orada ağ pərdələr asıb, gül çiçək qoyub, insanın ürəyi açılır. Amma bizim hər hansı bir ən gözəl evin də, imarətin də yanına gəlirsən, görürsən ki, burada səliqəsizlik, o, bunlar... İnsanlar ancaq evinin içi haqda düşünür. Bəli. Bəli, bu nəyə görəsə də bu tək Gəncəyə məxsus deyil. Elə başqa yerlərdə də mən görürəm ki, bizim xalqda bu nəyə görəsə də əvvəl birinci evin bayrını gərək düzəldəsən, sonra özün üçün həyat tərəfi. Onun, yəni geniş ictimaiyyət üçündür, onun evin xarici. Daxil amma tək sənin üçündür. Gərək hər bir qapının ağzında təmizlik, səliqə, gül çiçək, rəhlənmiş vəziyyətdə, həmişə ona diqqət göstərilmiş vəziyyətdə şəhər olsun. Bu şəhərin özünə məxsus xüsusiyyətləri olub, onlardan da ən yüksəyi olan burada ictimai qınaq məsələsi olubdur. Həmişə bu şəhərdə kimsə hər hansı bir addım atanda o düşünüb ki, görəsən bu cəmaat nə deyər? Və bunu fərqləndirən köklü şəhər olmağı, dövlətçiliyimizin daha çox burada dayaqları olması, bu xalqın o daxilindən gələn istəklərdir. Bəs sizcə cəmaat daha çox nədən narazıdır? İndi adət ənənələrimiz var. O adət ənənələrimizin son dövrlərdə deformasiyası, onların düzgün qavranılmaması və tətbiq olunmaması. Bir sıra məsələlər var ki, onun ağsaqqal, ziyalı sözlərinə, məsləhətini, öyüd nəsiyyətinin indi nizama salınmasının vaxtıdır, böyük ehtiyacı var. Bu istiqamətdə də Gəncənin bu özəl telekanalları çox yaxşı işlər görürlər. Son dövrlərdə bizim şəhərin hörmətli adlı-sanlı akademiklərini, alimlərini, ağsaqqalları dəvət edirlər. Onların sözlərini cəmaata, xalqa çatdırırlar. Söhbət düşmüşkən, telekanalların efirindən başqa nələri görmək, eşitmək istəyərdiniz?
telekanalların efiri son dövrlərdə ancaq və ancaq hər hansı bir marketing deyim, nəsə belə bir kommersiya üstündə daha çox qurulubdur. Bəli, o da anlaşılandır ki, bunlar özəl telekanallardır. Amma bu özəl telekanallar xalqın həyatında mühüm rolu olmalıdır. Çünki televiziyanın rolu və gücü çox böyükdür. Kütləvi informasiya vasitələri içərisində televiziya qədər tarixin bu son dönəmində aydın oldu ki, bundan güclü vasitə yoxdur. Və bu gücdən istifadə edərək gənclərimizi biz mədəniyyətin aşılanmasına yönəltməliyik. Yəni oradan o gənclərimizə sağlamlıq elə mədəniyyətini aşılamalıyıq. Telekanalların tutaq təbliğat imkanlarından istifadə edib etiket qaydalarını öyrədə bilərik. Bir az daha açıq desək. Bəli, tutaq ki bu hər hansı bir stolun üzərində çəngəl neçə sayda olmalıdır, qaşıq neçə sayda olmalıdır, bu bıçaq harda durmalıdır, süfrə mədəniyyəti, bu neçə burada bakallar düzülməlidir necə və orada qida qəbulu necə olmalıdır. Bilirsiniz, tutaq ki, mütəmadi olaraq belə verilişlərin tək süfrə mədəniyyəti, qida mədəniyyəti ilə yox, ümumiyyətlə, ünsiyyət mədəniyyətinin öyrədilməsi, şablon verilişlər, yəni eyni şəkildə tutaq ki, bir müəllim çıxıb bunu tədris eləsə elə başa düşülməyəcək. O, nəsə maraqlı bir şəkildə bunu əyani şəkildə görsətməklə nəsə belə bir yaxşı gənclərimizi gələcəyi üçün hazırlaya bilərik. Yoxsa tutaq ki, hər hansı bir telekanallarda yeni ulduzlar görsədib və onların səhnə arxası həyatındakı davalarını görsətmək, bu gənclərdə öz kumirlərinin həyatının təkrarı və onları oxşamaq istəyi gətirib çox faciəli bir vəziyyətə cəmiyyəti çıxarda bilər. Son olaraq belə bir sual vermək istərdi. Yaxın dövrlərdə gənclərin səhiyyə sistemində gözlənilən baş verəcək yeniliklər, dəyişikliklər nələr olacaq? Yaxın zamanlarda bir sıra müəssisələrimizin təmiri nəzərdə tutulur. Abbas Səhət adına bir saylı şəhər xəstəxanasının təmiri uzun müddətdir. Onların SMETA o proyektlər deyilə layihə sənədləri hazırlanırdı. Artıq onlar hazırdır. Yəqin ki, bu qısa bir zaman çərçivəsində o başlayacaqdır. Bundan başqa, həmin ona yaxın ərazidə olan 6 saylı şəhər poliklinikasının təmiri eyni vaxtda bununla bir yerdə başlayır. Və orada həmin ərazidə bildiyimiz kimi əvvəllər 2 saylı doğum evi var idi. Həmin doğum evi indi regional perinatal mərkəz kimi çox yüksək səviyyədə təmir olunub, təchiz olunub, fəaliyyət göstərir. Sonra burada infeksion xəstəxananın korpusları var. Regional perinatal mərkəz təmir olunmuş Abbas Səhət olandan sonra, poliklinika təmir olunandan sonra infeksion xəstəxana, bunlar kompleks yanaşılanda bir balaca tibbi şəhərciyə çevriləcək. Bundan başqa indi onkoloji xəstəxana, göz xəstəxanasının həyətində badlaşdırma işləri aparılır. Orada terabayt şüa korpusu qurulur ki, onun da içərisində Çexiya istehsalı olan terabayt aparatı quraşdırılır. Bu da bayaq toxunduğumuz bir problem, regionlardan artıq mərkəzi xəstə axınının qarşısını almaq üçün belə aparat Respublikamızdan ancaq Respublika Milli Onkoloji Mərkəzində var, bir də indi Gəncədə var. Bu keçən illərdə bildiyimiz kimi bütün əhalinin müraciət elədiyi o reanimasiya xidməti, yəni tək Gəncə üçün yox, bölgə üçün olan bir şöbə idi. O təmir olundu çox yüksək səviyyədə. Bir sıra təmir işlər aparılıbdır və cari olaraq da aparılır. Bəzən görürsünüz ki, bu səhiyyədə aparılan təmir işlərinin təzə təmiri bitirirsən, amma bir yaxın müddət, qısa müddət keçir, görürsən ki, xəstələr yenə də orada gəldilər. O təmir olunan, məsələn, divarları çirkəliklər, biraz səliqə ilə yanaşmaq gərək, bunlar hamısı bizimdir. Bunlara biz öz evimizdəkindən daha yüksək diqqət görsədək. Və gələcək illərdə bunu ilə bərabər o bir saylı doğum evinin təmiri regionların sosial-iqtisadi inkişaf proqramına daxil olunub, bir saylı uşaq xəstəxanasının təmiri nəzərdə tutulub, bir saylı şəhər poliklinikasının, indi bayaqları o ana və uşaqların sağlamlıq proqramında qeyd elədiyimiz kimi uşaq
müəssisələrinə daha çox diqqət göstərilir. Hər iki xəstəxanada indi istilik sistemləri quraşdırılıb. Bir saylı şəhər xəstəxanası, iki saylı uşaq xəstəxanası. Sonraki dövr üçün bizim bu təmir tikinti işləri nəzərdə tutulur ki, onkoloji xəstəxananın təmiri, sonra bizim Xanbağın ətrafında olan narkoloji xəstəxana ilə nevroloji orada xəstəxana var, dispanser, onun gələcək adı nevroloji dispanser ilə narkoloji bu dispanserlər birləşib bir xəstəxanaya çevriləcək. İkisi ayrı-ayrı təbəqələr, mərtəbələr olmaqla yeni binada yerləşəcəklər həmin ərazidə. Yəni Gəncədə hamı tərəfindən təcili yardım xəstəxanası keçmişdən elə 13 nömrəli xəstəxana qalıbdı. Bəli, indi biz təklif vermişik, yəqin ki, o da baxılır, çünki o xəstəxananın adının dəyişdirilməsi o Nazirlər Kabineti səviyyəsində olur. Yenə də onun köhnə adını qaytarmaq, olar ki, təcili yardım funksiyalarını həyata keçirsin. Yəni planlarımız, arzularımız çox böyükdür və bu istiqamətdə şəhər rəhbəri bizə çox yaxından kömək göstərir, dəstək olur bizə. Səhiyyə Naziri tərəfindən çox gəncəyə indi çox böyük diqqət var. Biz də ümid edirik ki, sadaladığınız nəzərdə tutulan işlər yaxın zamanlarda uğurla həyata keçiriləcək və bu Gəncə şəhəri əhalisinə eləcə də bölgədən səhhətli ilə bağlı problemlərlə əlaqədar şəhərimizə üz tutan insanlara daha yüksək səviyyədə, daha keyfiyyətli səhiyyə xidmətinin göstərilməsinə imkan yaradacaq. Mehman müəllim, verilişimizin qonağı olduğunuz üçün, bizimlə həmsöhbət olduğunuz üçün sizə bir daha təşəkkür edirik. Çox sağ olun. Mən də sizin bu verilişə qonaq dəvət etdiyinizə görə telekanala, onun rəhbərinə öz minnətdarlığımı çatdırıram. Sizə müvəffəqiyyətlər, uğurlar diləyirəm. Həmsöhbətin daha bir buraxılışının sonuna gəldik. Xatırladaq ki, qonağımız Gəncə Şəhər Səhiyyə İdarəsinin rəisi, əməkdar həkim Mehman Rzayev idi. Növbəti buraxılışlarımızda görüşənədək. Hələlik.